Salam qaralar, necəsiniz? Qara bu səfər sizi Zaqulbadan özdə harda, dənizə 400 metr yaxınlıqda Mirvarinin yanından salamlayır. Burada sizə elə bir villa göstərəcəyəm ki, əsl yaşamalı yerdir də, qardaş. Demək, bilən bilir ki, bu ərazidə sotla ev tapmayı çətindir. Alan burada kvadratla zaddan alır, çünki qiymətləri hamısı bilir. Ancaq bu əyitimiz 8 sotdur, 200 kvadrat da ev tikiblər. Evi ətraflı sizə göstərəcəyik. Bismillah. Demək, evimizin içində nə var? 4 dənə yataq otağıdır, bir iri zaldır, bir iri mətbəx, 3 dənə də sanuzeldir. Yer ümumi 200 kvadratımızın hamısı isti döşəmədir. Hündürlüklər də ki, 4 metrədir. Bir dənə zala fikir verir ki, zal da öyle, kinoteatr da elədir. Gəl qarıya, gəl buranı çəkək, gör mətbəxə bax, nə boyda mətbəxdir, elə bir restoran mətbəxidir. Deyirəm, qarə, maşallah o qədər otağı var ki, adam əməli bax, gizlənpaç oynaya bilər burada. Gizləndim mən. Baxacam, yox, dəniz suyudur. Oya doğrudan duzlu sudur ki bu. Oya dedilər xəriyə ki, buranın dənizin havası necə olursa, burada da ab-hava eyni olur. Ona görə bulanlıq deyə bu baseyn. Əla. Deyirəm, yəqin ki, yarım milyon pul verən adam neynir, bağ bostanı ye. Onun sənəli bir balı yaşlılıq oldu, bəsidir o. Öyle bilərsiniz ki, yarım milyondur, yox, 330 mindir. Hipotekaya da yararlıdır, yəni çıxarışı da hamısı qaydasındadır. Hələ bildim, xoşun gəlir villadan. Nüşbət şərdi yamısan, yığ da aşağıdan ömrə var. Yığ dinən cavab verək sənə də.